Bakının Yasamal rayonunda intihar hadisəsi baş verib. 1996-cı il təvəllüdlü Həsənli Məhəmmədəmin gecə saat 00:40 radələrində yaşadığı Texniki Universitetin yatağanasının ayaq yolunda özünü asıb. Qeyd edək ki, Məhəmmədəmin Həsənli Klassik Xalq Cəbhəsi Partiyasının üzvü, hamının bayraqdar kimi tanıdığı Elman Türkoğlunun oğludur. Adama mahşubu verdi, bana zahva deyirdi. Bir materyal gelmiş, 11 sivri kesin tanrı görmüşsün. Her gün devresi üstünde kesmişti, kesmemişti. Komşularda hal düştü ki, Mehmet Han asılıb. Bak, asılıb görmüş, öz elinden onu asılıb uşağı. Görüm, asılıb uşağı. Ben özellikle bir saat ağzımla ona nefes verdim. Çünkü kaçım uşağıyla, muhtır geldi. Dışarı geldi, tarih, bunu da uşağı. Getdi. Onu da qeyd edək ki, mərhum bir neçə dəfə atasına intihar edəcəyini deyib. İntiharın hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Faktla bağlı araşdırma aparılır. Könül Rasim qızı, Vizyon TV.